Aşağıdan aşağıdan. Işık. Işık. Kim o kim olsun oğlun gelsin. İnşallah inşallah. Anam sevinsin, bacın sevinsin. Işık, indi sen uşağa bakmalısın. Çünkü ola bilər ki evde bir uşaq qala bir de sen. Görək sen bu uşağa necə baxacaqsan. Elə mi? Gəl bura. Alqışlarınızı. Ne indi böyle kıyarıdır? Işık gözünü itirir. Mişik bir kucağında saxla görək saxla bilirsən. Kardeş, birazdan da saxlayacaqsan. Niye? Yöpün. Bu doğrusu uşağı. Məsəl bir. Bilirsən. Alqışlayar da. Sakinsin de. Get uşağına gel bura. Mişik gel bura. Elə bir ki. Uşağı koyublar evde gidiblər. Sen bu uşağı beləməlisən. Bələ bu uşağı görə necə bəliyəcəksin? Mən yazı ya bir iki ay, üç ay uşağından bir yerdə qalam ki, onları öyrənəndir. Mənə... İndi elə bir ki, qoydular, təcil iş çıxdı, getdilər. Ay, sağ, uşağı qoyursan bana şey bura. Ha? Aha. Elə bir şey. Ay, sağ ol. Nə gözəl? İndi uşağı bələməlisən. Soyundurun. Bir də bunu soyunduraq. Ağlamazsın, ağlamazsın. Bu qucağı öyrənir, bak, deyir məni, deyir məni. Qucağından yerə qoyma. Ay can, ay can, can. Hə, indi elə belə, belə, belə. Nə, pampersin dəyək. Yox, yox, indi bələyəcəksən uşağı, belə bələməlisən. Aha, görə uşağı necə bələyəcəkmişim. Onu mən. Aha. Həmiz simiçka yığırım. Deyir, elə bir ki, simiçka yığırım. Belə bələyəsən uşağı, paketləyirik. Nazim köməyə gəlir. Nazim necə bəliyəm, bilməm. Mən yazarı... Bəliyərəm. Nazim köməyə gəlmişsən. Gedin, görün necə bələyəcəksiniz. İndi elə bir ki, bələmək lazımdır. Elə yerlər var ki, bələyirlər. Haydan, haydan. Aha. Allah saxlasın. Sağ ol. Gəlmə öz oğlumu yətirəyim. Oğlandı. Görmüşsən, göy giydi. Aha. Nazim, əməli... Aha, insə sır. Deyəm, Cavad bəy gəlir, Cavad bəy gəlir. Üç kişi bir dənə uşağı, bir rəşi gözətər bəyir. Kimdir? Oğlandır. Oğlandır. Bu bala oğul bala. Bu balanın oğul bala. Bu baladın harda ola, bu balan balada kişi. Bəs bu tərəfi? Ha, bu da var. Nazim mən bələdi də, ay Allah. Bəs bu tərəfi? Bəs bu tərəfi? Dilara xanım, maşallah belə uşaq görməmişdim. Səsinə çıxmadı, maşallah. Allah bağışlasın. Allah saxlasın. Bu uşağa dərin təşəkkürümüzü bildiririk. Maşallah, maşallah. Sağ ol eləyirik. Sağ ol eləyir. Mən uşağa yiyəsinə verib qayıdıram. Uşağı da yaman yaxşı bələdi. Müşrik deyir ki, bir həftə də gözləsəydiniz, mən elə oğlumu götürüb gələrdim verilişə.